bir neçə toydu bu yaxınlarda mən istəyiz əməkdaşlarının toylarına biz dəvət aldıq. Allah biraz da bol eləsin. Hə, Ramiz? Eşq olsun sizlərə. Bəli, bu kollektiv özünə yer tutmuş respublikada bir kollektivdir. Xoşbəxt olsunlar, yeyin için, nuş olsun. Space televiziyası, ATV əməkdaşları və bütün lider, ATV, Show TV, o arada deyək, bütün əməkdaşları dəvət edirik. TV əməkdaşları rəqsə dəvət edirik. Qızartmışsan yenə.